Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva kızı Əminəni doğum günü münasibetiyle təbrik edib. Axşam az haber verir ki, Leyla Əliyeva kızının fotosunu Instagram hesabında paylaşarak bu sözleri yazıb. Sevimli Əminəm, ad günüm münasibetiyle təbrik edirəm. Sən günəşsən, sən səmasan, sən nursan, sən arzusan. Her şeye göre sənə minnettarım. Allah dünyada bütün uşaqlara can sağlığı versin. Biz de öz adımızdan Əminə xanımı təbrik edirik. Uzun ömür, can sağlığı arzuluyoruz.